Tiflisdə Heydər Əliyev Fondu və Azərbaycanın Gürcüstandakı səfirliyinin təşkilatçılığı ilə Zakariya Palyaşvili adına Tiflis Dövlət Opera və Balet Teatrında Ulu Öndər Heydər Əliyevin 100 illik yubileyi münasibəti ilə tədbir keçirilir. İqtisadiyyat Naziri Mikail Cəhbarov Azərbaycan-Gürcüstan əlaqələrinin möhkəmləndirilməsi və strateji əməkdaşlıq səviyyəsinə yüksəldilməsində Ulu Öndər Heydər Əliyevin mütərəqqi xarici siyasət kursunu vurğulayıb. Bildirilib ki, Gürcüstanla həyata keçirilən layihələr regional tərəfdaşlıqla mühüm rol oynamaqla ölkələrimiz arasında əlaqələri daha da gücləndirib. Ümummilli lider iki ölkə arasında müxtəlif sahələrdə iqtisadi əməkdaşlığın genişləndirilməsini təşviq edib. Gürcüstanın baş nazirinin müavini, İqtisadiyyat və Davamlı İnkişaf naziri Levan Davitaşvili Heydər Əliyevin iki ölkə arasında qarşılıqlı faydalı münasibətlərin gücləndirilməsinə verdiyi töhfəni vurğulayıb. Azərbaycanın Gürcüstandakı fövqəladə və səlahiyyətli səfiri Faiq Quliyev millət vəkili, Azərbaycan-Gürcüstan parlamentlərarası dostluq qrupunun rəhbəri Sultan Məmmədov Gürcüstanda Ulu Öndərin xatirəsinin hər zaman əziz tutulduğunu qeyd edib. Azərbaycanın və Gürcüstanın tanınmış incəsənət xadimlərinin də çıxış etdiyi tədbirdə daha sonra Heydər Əliyevin 100 illiyinə həsr olunan tərəqqinin memarı adlı fotosərgiyə baxış keçirilib.